Deyir bir qaynana təzə gəlin gətirmişmiş. Gəlinə çağırır yanına, deyir ki, gəlin bir yaxşı çay dəmlə, oturub bir yerdə içək. Gəlin deyir, baş üstə qaynana. Gəlin gedib çayı dəmləyib gətirir. Otururlar gəlin qaynana çay içməyə. Qaynana təzə gəlinə deyir ki, gəlin, gəl bir-birimizə huylarımızı başa salaq ki, sabahları bir-birimizə girib qırğın qiyama salmayaq. Gəlin deyir, hə, nə olar qaynana? Buyur, nə huyların var, söylə. Qaynana deyir, mənim 3 huyum var, bircə gülüm var. Əgər mən gülü qulağıma taxmışamsa, deməli mən sinirliyəm. Gəlin, çalış həmin vaxtı mənim gözümə görünmə girən. Əgər gözümə görünərsən, səni doğulduğuna peşman edərəm. Ona görə həmin vaxtı mənim gözümə görünmə. Deyir, bəs ikincisi, deyir, əgər gülü saçıma taxmışamsa, deməli, nə sinirliyəm, nə də sevincliyəm. Orta vəziyyətdəyəm. Bu vaxtı çalış davranışlarına fikir verginə. Deyir, bəs üçüncüsü, əgər mən gülü yaxama taxmışamsa, deməli, keyfim kökdür. Həmin vaxtı nə istəsən edə bilərsən. Xətrə dəyməyəcəm, keyf elə həmin günü. Deyir, baş üstə qaynana. Deyir, gəlin, bəs sənin nə huyların var? Deyir, qaynana, mənim heç bir huyum yoxdur. Mən ayağımı ayaq üstə aşıraram. Sigaramı çaxmaq çəkib alışdıraram. Mənə dəxli yoxdur. Sən gülünü harana taxarsan, mən öz keyfimə baxaram. Qaynana baxır, görür ki, yox, deyəsən bu gəlin hərif gəlindir. İndi ona görə, ay qaynanalar, gəlinlə dilinizi şirin eləyin. Evə qırğın qiyamat salmayın. Evdə qırğın qiyamat olmayan evdə bin bərəkət olar, xoşbəxtlik olar. Sizə xoşbəxt və firavan həyat arzulayıram. Sağ olun.